Mən istəyərdim ki, sizə təqdim edeyim Azərbaycanın əczacısı, yəni o da böyük təcrübə və biliklərə sahib olan Azərbaycanın yaxşı əczacılardan bir fəxrimiz Gündüz Vəliyevi təqdim etmək istəyirəm. Gündüz Vəliyevi, hoş gördük Gündüz Vəliyevi sizləri. Bir çaya gəlirsiniz. Bunların davamlı olaraq 5-ci zəfər gəlirəm. Nə gördünüz bu speçədə? Nə sizə maraqlı oldu? O da əslində ziyarətimizin məqsədi bura gəlməkdir. Həmişə yeni yenilikləri öyrənməkdir. Çalışdığımız insanlarla görüşməkdir. Ondan əlavə də Azərbaycanda vaxtı eləyib görüşə bilməliyimiz, həmkarlarla da burada görüşürük bəzən. Yəni, maraqlıdır. Həm şəhəri gəzirik, o da bizim üçün daha bir belə deyək, məqamdır ki, işdən ayrılırıq şəhəri burada, nətər deyim, biraz belə deyək də, dinləri, nə belə deyək. Bəli. Gündüz bəy, şirkətinizin adı? Bizim şirkətimiz adı Amex şirkətidir. Amex. Amex şirkətidir. Nədir distribütör şirkətidir. Çalışırıq əsas İtalya şirkətlərindən, zavodlarından. Yəni, digətriyadır, ofermologiyadır, otolaqa uyarılıyadır. Yəni, həkimlərlə çalışırıq. Yəni, belə, bu sahələrdə çalışırıq biz. Bir də otisi dərmanlar var. Soyuq dərmanlar var. Orijinal məhsullar varmı ki, biz bazarımıza onları gətirmişik Azərbaycanı, o orijinal məhsullarla və yaxud da ki, lazım olan məhsullarla təmin edirik və varımızı vətəndaşlarımız üçün doldururuq, yəni ki, ehtiyac olan məhsullarla varmı edir? Əslində, orijinal deyil, yəni generik məhsullardır, amma keyfiyyət olaraq çox yüksək qeydiyyət sertifikatı olan, yəni Avropa istehsalı, İtalya istehsalıdır və biz də ümumiyyətlə əczacı olaraq Yəni, sənətimiz olduğu üçün, yəni, dərmə sayəsində çalışdığımız üçün üzümlükdə bilirik ki, ölkəyə ancaq keyfiyyətli dərmanlar gətirmək lazımdır. Çünki o vacib məsələdir. Bizim genəfondumuz üçün, gələcəyimiz üçün, uşaqlarımız üçün o vacibdir.